Sağlar, hər birinizi hoş gördük. Bugünkü dərsimiz 2-ci sinif Azərbaycan dili dərsindən sevimli güllər. Gəlin mətnimizi oxuyaq. F6 danışan obrazın adını müəyyən edək. Sevimli günlər. Yay tətili idi. Bir gün dostum Teymur bizə gəlmişdi. Onunla filmə baxdıq, şahmat oynadıq, puzzle yığdıq. Sonra da xalçanın üstündə güləşməyə başladıq. Birdən ikimiz də zərblə masaya dəydik. Bir lur güldan masanın üstündən aşdı. Yerə çırpılan güldan çilik-çilik oldu. İçindəki su və qızıl güllər yerə dağıldı. İkimiz də çaşqın halda dayanıb baxdıq. Dedim, birazdan anam gələcək, bizə hirslənəcək. Mən qaçıb döşəmə silmək üçün dəsmal gətirəndə Teymuru qapıda gördüm. Dedi, Nihat, mən daha gedim, evdə narahat olarlar. Teymur gedəndən sonra öz-özümə dedim, belə də dost olar, məni bu halda qoyub qaçdı. Ayrı vaxt axşamacan bizdə qalıb oynayardı. Anam gələnəcən hər tərəfi təmizlədim. Sonra boş sola baxıb fikirləşdim. Görəsən mən nə edim ki, anam məyus olmasın. Birinci tapışığımızda bizə sual verir ki, əhvalatı danışan obrazın adını müəyyən edək. Dostu Teymur uydu. Teymur ona müraciət edəndə nə deyir oğlana? Nihat. Deməli, A tapşırığındakı mətnin obrazının qəhrəmanın adı nədir? Danışan Nihatdır. Keçək növbəti tapşırığa. Nihat nə isə anası məyus olmaz. Nihada hansı məsləhəti verərdiniz? Düzünü deməyi. Düzünü deməyi məsləhət görərdim. Məsləhət görərdim. Yəni, öz səhvini boynuna almasını deyərdim və yerinə gül alıb qoyardım. Qoyardım. Növbəti tapşırığınızda mətnində ikinci şəklə aid cümləni seçib oxuyun. C tapşırığı bizə nə istəyir? Mətnindəki şəkildəki nədir? Anam gələnəcən hər tərəfi təmizlədim. Sonra boş sola baxıb fikirləşdim. Anam gələnəcən hər tərəfi təmizlədim. Anam gələnəcən hər tərəfi təmizlədim. Nöqtə. Çeyə baxaq. Obrazlara münasibətini bildir. Hansı obrazın davranışı xoşunuza gəlmədi? Fikrinizi əsaslandırın. Məncə Nihat düz hərəkət elədi, amma Teymur yox. Düz hərəkət etdi. Amma Teymur yox. Səbəbini soruşsaz, çünki dostunu dar ayaqda atıb getdi. Getdi. D tapşırığına keçək. D tapşırığında bizdən nə istəyir? Aşağıdakı tapmacaları oxuyun. Hansı tapmacanın cavabı mətnlə bağlıdır? Balacayam, sarıyam, deməyin ki, dayıyam. Sizə çörək oluram, zəmirlərim barıyam. Bu nə olacaq uşaqlar? Buğda. Yaxşı, ikinci tapmacaya baxaq. Ətirlidir, gözəldir, mət qoyar insanları.
Heyf ki əlimizi qanadır tikanları. Demək, birincinin cavabı oldu. Buğda, sümbüldə yaza bilərik. İkincinin cavabı nə olacaq? Qızılgül. Bəs hansı olacaq cavabımız uşaqlar mətnlə əlaqəli olan? Qızılgül. Çünki sevimli güllər idi mətnimizin adı. Keçək Y tapşırığına. Mətndə fərqləndirilmiş hər bir sözü yaxın mənalı sözlərlə əvəz edib cümlələri köçürün. Nümunə verib yerə çırpılan güldən qırıq-qırıq oldu. İndi biz buradakı cümlələri bir-bir baxırıq. Burada fərqləndirilmiş sözü. Birdən ikimiz də baxın, indi burada zərblə masaya dəydi. Zərblə, indi görək burada olan sözlərimiz hansılardır? Təəccüblü, tökülmək, qırıq-qırıq, bərkdən stol. İkimiz də bərkdən cümləmizin ardından bərkdən masaya dəydik. Qeyd edirik. Billur güldan. Billur güldan. Masa. Masanı nəyə əvəz edə bilərik? Stolla əvəz edə bilərik. Əvəz etdiyimiz sözlərin altından xətt çəkək, fərqlənsin. Stolun üstündən açdım. Çilik-çilik var idi artıq. Çilik-çilik burada yazılıbdı. Qırıq-qırıq oldu. Biz nimbətinə baxaq. İçindəki su və qızıl güllər. Qızıl güllər yerə töküldü. Yenə onu kitabdakı orada verilən sözlərin içindən seçirik. Baxın, burada var. Tökülmək feili. Növbəti cümləmiz ikimiz də çaşqın təəccüb. Cüblə. Çaşqın halda təəccüblü olsun. Təəccüblü cümləmiz düzgün alınsın. Təəccüblü halda dayanıb baxdıq. Baxdıq. Keçək növbəti tapşırığımıza. Nihat verdiyiniz məsləhətlə mətni davamlı müqayisə edin. Gəlin baxaq. Mən olsaydım Nihatın yerini anasına doğrusunu deyərdim, seçmişdim. Gəlin indi baxaq ikinci hissəmizə. Qapını gülə-gülə açdım, anamın üzündən öpüb çantasını aldım. Yumşaq başmaqları cütləyib qarşısına qoydum. Anam sevindi, çox sağ ol oğlum. Şükür, balam böyüyüb mənə qulluq edir. Otağa keçdi, Teymuru görməyib soruşdu. Teymur niyə tez getdi? Anamın keyfi pozulmasın deyə heç nə demədim. Sonra diqqətlə stolun üstünə baxdım. Vərəqdə rəsim çəkib qəşəng rəngləmişdim. Vərəqi çərçivəyə salıb stolun üstündə billur güldanın yerinə qoymuşdum. O şəkli əlinə alıb heyran-heyran baxdı. Oğlum, nə gözəl çəkmişsən, bunlar mənim gördüyüm ən gözəl güllərdir. Gözlədim ki, anam billur güldana qoyduğu gülləri soruşacaq. O isə heç nə demədi. Gülümsəyib mətbəxə keçdi.
Axşam Teymur anası ilə bizə gəldi. Əlində bir dəstə qızıl gül vardı. Reyhan Yusif qızı. Uşaqlar, mən düşünmüşdüm ki, o anasına doğursun deyər. Amma ki, o daha gözəl bir şey edibdi. O güllərin əvəzinə rəsmini çəkibdi. Və çərçivəyə salıb anası üçün daha gözəl maraqlı bir hədiyə hazırlayıb. Mənim dediyim bir versiya da vardı ki, əvəzinə güllər alıb qoymağı. Onu Teymurun anası əlində güllə gəlibdi, o versiyanı yerinə yetiribdi. İndi ikinci hissəyə keçək. Birinci A tapşırığına müqayisə etdiyim şifahi olan bir şeydir. B tapşırığına baxaq. Uşaqlar, B tapşırığında bizdə sevimli günlər mətnində baş verən hadisələri danışmağımızı istəyir. Yəni, siz bunu özünüz artıq mətni öyrəndikdən sonra danışacaqsınız. Bunları bilməli hekayə xəritəsi. Gəlin, baxaq, hekayə xəritəsi mətnin məzmunu daha dərindən qavramağa kömək edir. Hekayə xəritəsində əsasən aşağıdakılar göstərilir. Birinci mətnin adı, sonra baş qəhrəmanı, sonra köməkçi obrazlar. Daha sonra məkanla zaman qeyd olunur, məzmun və əsas fikir. Əsas fikir nədir? Mətindən çıxan nəticə. Bizə də sevimli güllər mətnində, C tapşırığında deməli, hekayə xəritəsini qurmamızı istəyir. Mətnin adı. Sevimli güllər. Qeyd edirik. Sonra baş qəhrəman. Kim idi? Nihat. Hadisələr kimin dilindən nəql olunurdu? Nihadın dilindən nəql olunurdu. Köməkçi obraz. Teymur. Nihadın anası. Və Teymurun anası. Sonra məkan. Məkan harada baş verir uşaqlar? Məkan evdə hadisələr baş verir. Kimin evində? Nihadın evində. Və yaxud da Nihadın evi. Evində zaman. Mətnimizin ilk hissəsində, baxın, ilk cümləsində elə birinci zamanı uşaqlar qeyd edir. Yay tətili. Daha sonra məzmun. Mətindəki əsas fikir, əsas hadisələr, üzr istəyirəm, əsas hadisələr nədir? Nihat və Teymur. Oynayanda. Güldanı sındırır. Teymur Nihatı tək qoyub gedir. Nihatı tək qoyub gedir. Nihat tez evi təmizləyir. Ləyir. Anasına gül şəkli çəkir. Şəkli çəkib güldanın yerinə qoyur. Çəkib güldanın yerinə qoyur.
Ben kısaca bir neçə cümlənin mətn haqqında danışdım. Sizə biraz genişləndirə bilərsiniz. Əsas fikir. Çox onsuz uzun yazmaya ehtiyac yoxdur. Əsas fikir nədir? Dost dar gündə tanınır. Yəni dostun etdiyi heç də yaxşı bir iş olmadı. Onu qoyub getdim. Şeyə baxaq. Deyir ki, suallara cavab verməklə mətnin sonluğunu genişləndirib danışın. Teymur nə üçün anası ilə gəlmişdi? Teymurun anası Teymur anasına olanlar belə yazaq da. Teymur anasına hadisəni danışmışdı. Anası da anası da yeni güllər alıb gətirmişdi. Bu birincisi. İkincisi. Teymur niyə qızıl gül gətirmişdi? Teymur niyə qızıl gül gətirmişdi? Səhvini anlamışdı. Və yaxud da yaza bilərsiniz ki, qırdığı güllərin əvəzini gətirmişdi. 3. Teymurla Nihat səhvlərini necə etiraf etdilər? Nihat qızıl gül rəsmi çəkməklə Teymur yeni gül alıb gətirməklə. Dördüncü sualımız. Uşaqların etirafına ananın münasibəti necə olaraq oldu? Yaxşı oldu. Çünki ana gülümsəyirdi. Bugünlük bu qədər. Siz yenə sualların ətrafında əlavə cavablar verə bilərsiniz. Mətni genişləndirə bilərsiniz. Bugünlük bu qədər. Hələlik.